Salam, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. 2 Saat TV-nin efirində xəbər vaxtını izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son yenilikləri bizdən alacaqsınız. Öncə qısa xəbər başlıqlarına nəzər salaq. Cəbhə xəttində atəşkəs rejimi yenidən pozulub. Brüssel parlamentində Dağlı Qarabağ münaqişəsi ilə bağlı fikir mübadiləsi aparılıb. Haitini cənginə alan Metyu qasırğasının qurbanlarının sayı 340 ötüb. İndi isə bu və digər xəbərlər haqqında daha ətraflı. Cəbhə xəttində atəşkəs rejimi yenidən pozulub. Müdafiə Nazirliyindən bildirilir ki, erməni silahlı birləşmələri cəbhənin müxtəlif istiqamətlərində iri çaplı pulemyotlardan və 60 mm-lik mina atanlardan da istifadə etməklə sutka ərzində atəşkəs rejimini 20 dəfə pozmuşdur. Ermənistan Respublikası Noyanberyan rayonunun Baremekavan və Dovaq kəndlərində yerləşən mövqelərdən Qazax rayonunun Kəməlli və Qaymaqlı kəndlərində yerləşən mövqelərimiz atəşə tutulub. İşğal altında olan Tərtər rayonunun Çiləbürt, Xocavənd rayonunun Krapatkino, Cəbrayıl rayonunun Mehdili kəndləri yaxınlığında, həmçinin Tərtər və Geranboy rayonları arasındakı atsız yüksəkliklərdə yerləşən mövqelərdən də silahlı qüvvələrimizin mövqeləri atəşə tutulub. Leyla Şxaliyeva, İki Saat TV xəbər vaxtı üçün. Brüssel parlamentində Dağlı Qarabağ münaqişəsi ilə bağlı fikir mübadiləsi aparılıb. Belçikada səfərdə olan Azərbaycan Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı icmasının idarə heyətinin üzvləri, Milli Məclisin deputatları Rövşən Rızayev və Fuad Muradov Brüssel paytaxt regionu parlamentin rəhbərliyi ilə görüş keçiriblər. Azərbaycanın Belçika Krallığındakı səfirliyindən verilən məlumatda bildirilib ki, aparılmış müzakirələr zamanı icma üzvləri Azərbaycan torpaqlarının Ermənistan tərəfindən işğal edilmiş torpaqlardan qovulmuş azərbaycanlıların pozulmuş hüquqları barədə qarşı tərəfə ətraflı məlumat veriblər. Ermənistan, Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həllinə mühüm töhfə verə biləcəyi amil olaraq, Dağlıq Qarabağ bölgəsinin azərbaycanlı və erməni icmaları arasında birbaşa dialoqun qurulmasında Belçikalı siyasətçilərin mühüm rol oynaya biləcəklərini diqqətə çatdırıblar. İntizarə Məmmədova, 2 Sahil TV xəbər vaxtı üçün. Azərbaycan neftinin qiyməti yenidən bahalaşıb. Dünya fond birjalarında Azerlight markalı neftin bir barelin qiyməti 0,71 dollar və ya 1,36% bahalaşaraq 52,69 dollar təşkil edib. Leyla Şxaliyeva, İki Saat TV xəbər vaxtı üçün. Haitini cənginə alan Metyu qasırğasının qurbanlarının sayı 340-a çatıb. RIA Novosti-nin verdiyi məlumata görə qasırğa yaxın zamanda ABŞ sahillərinə çatacaq. Amerika Birləşmiş Ştatlarının prezidenti Barack Obama Cənubi Karolina və Florida ştatlarından sonra Georgia ştatında da fövqəladə vəziyyət elan edib. Sözgedən qasırğanın sürəti saatda 240 km, saniyədə 60 metrə çatır. Qeyd edək ki, Haitinin Cənub Departamentində Metyu qasırğası qurbanlarının sayı 283 nəfərə çatıb. İntizarə Məmmədova, İki Saat TV xəbər vaxtı üçün. Futbol üzrə Dünya Çempionatının seçmə mərhələsinin oyunlarına start verilib. İlk oyun günündə D, C və A qruplarında 9 maç keçirilib. Nəticələr isə belədir. D qrupu İrlandiya-Gürcüstan 1-0, Moldova-Serbiya 0-3, Avstriya-Uels 2-2, C qrupu İtaliya-İspanya 1-1, Liechtenstein-Albaniya 0-2, Makedoniya-İsrail 0-2, A qrupu Türkiyə-Ukrayna 2-2, İslandiya-Finlandiya 3-2, Kosova-Xorvatiya 0-6. Belə hörmətli tamaşaçılar, bu sizə çatdıracağım sonuncu xəbərdir. Xəbərləri həmçinin daim yenilənən 2 Sahil az saytından da izləyə bilərsiniz. Sağ olun, sağlıqla qalın.